Herkese salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Psixoloq Narınç Rüstəmova sosial media hesabında yeni paylaşım edib. Narınç Rüstəmovanın paylaşdığı foto görüntülərdə onun həyat yoldaşı İlnur Rüstəmov da yer alıb. Narınç Rüstəmovanın həyat yoldaşı ilə birlikdə İstanbul istirahətindən bir-birindən gözəl foto görüntüləri herkes tərəfindən maraqla qarşılanıb. Onları sevənlər, bəyənənlər, onların ünvanına təriflər, xoş sözlər yağdırıblar. Narınç Rüstəmova və həyat yoldaşı Elnur Rüstəmovun möhtəşəm foto görüntülərini sizlərə təqdim edirəm. Buyurun, izləyin.